Bu cücücün ne zülmü çekirəm? Mən evdə qalmışam yetim kimi. Problemimiz nədir? Bir il üç aydım var. Problemimle pensiyası verirler. Nə veteranlıq mı verirler, nə əlillik mi? Müraciət eləmişsiniz rəsmi bunlar? Müraciət elədi. 200 dənə bəyət üstə yazmışam. 200 dəfə müraciət eləmişam. Nə müdafiə naziri, nə obrisi qəbul eləmir. 7 il gözlədiyiniz şahpoz mənəm. Ölüləm. Belə də ölməsdənsə belə öləcəm. Bu Azərbaycanda ölüləm mən. Erməndə əsəbi olduğum haqqında sizlər istəyirlər ki, o çatışmır. 130 manat pensiya kəsirlər maaş. Bugünkü gündə. Yaşaya bilirsiniz 130 manatdan? Yəni hansısa bir sosial probleminizi həll edə bilirsiniz? Düzəlir ki, mən ondan atqaz eləmişəm. Mən ondan atqaz eləmişəm. 130 manatdan kimdir ki, bir dənə sümüşka pulu eləmir bazara gedirsən. Çörəyi, yolu, pulu mən gündə qostala gedib gəlirəm. Gündə. Safoş bəy, sizə süpürgəçi işləməyə kim təklif etdi? Məşğuliyyət. Nə dedilər sizə yəni? Dedi, gəlin orada iş tapmışıq, 160 manata gedib. Şeydə işləyəsiniz. Arvadlar süpürəcək, siz alapədə turlayasınız. Yüngül işdir. Qolunuz qırıq olduğuna görə yüngül işdə ancaq odur. Aşkım, mən ora çox getmişəm. Mən ora çox getmişəm. Yox, ora çox getmişəm. Mən bilməyəcəm. Mən prisov deyirəm ki, milisiya maşınına oturam. Milisiya maşınına heç hara getmirəm. Yox, ben şəxsin niyə gedirik? Hara gedirik? Bak, keçən dəfə dediyiniz getdik. Qəbula salacağıq. Mən özüm də qəbul burada deyil. Xeyr, qəbul burada deyil. Qəbul başqa da ərazisindədir. Orada yerləşir. Orada qəbul. Mən sizə onu xəbərdar edirəm. Mən sizə deyirəm, görürsünüz orada da döyün, burada da döyün. Dillənəni var yoxuna nə elə. Mən bir kəlmə dillənsəm kim niyə döyürsən? Döyüb qırıqlasan da olar.